Nurhan'ın eşliğine kurulun. Allah saklasın. Gün oyun olsun ki onun büyük oyunda inşallah ki benim sanat dostlarım burada. Terebelerim burada. Hamine fahriyeyim terebelerim. Geleceği taşların ayrıca sizsiz. Geleceğin kursiçileri sizsiz. Bunu göre hem bir şey işinizde mühkem olun, sanatı yaşadın ve sənətdə öz yerimizi tutmağı tuta biləsiniz. Necə ki, biz gəlib müəyyən bir dövrdə özümüzə müəyyən qədər təsdiq olunur ki, artıq mən kiməm? Siz də gələn 2 ildə, 5 ildə, 10 ildə sonra qoy düşünlər ki, mən fərq edirəm, tələbələrim gəlsinlər, atları çəkilsin, yüksək adlara layiq görürsünlər. Çünkü dünya belə gəlir. Kimsə kimi əvəz eləməlidir. Heç də dünyanı tutdurmur. Mən bütün tələbələrimə uğurlar arzulayıram. Can sağlığı. Bizim musiqiçilərimiz çox gözəl. Valla elə çalışdım onu oynamağa gəlir. Təşəkkür edirəm sizə. Mən Şirvan torpağının gözəl bir xanəndəsi var. Zeynalı dəvət edirəm bura. Zeynal. Zeynal benim için bir tane mensur yok bizi. Zer olan mensuriye. Elman. Allah hayır versin. Onun için büyük torunda can sağlığı. Eşk olsun, minnettarım. Bu güzel tebrikleri bizler de koşuyoruz. Allah size ömür versin. Her zaman böyle şal günlerinde görüşürüz. Elman benim, hoş geldiniz. Hemşe toylarında. Sərbələs, çox mühəni, dönün olsun, böyük toy edir inşallah. Çox hörmətli ziyalı yoldaşlar, hörmətli söz sənət adamları, hörmətli həmkarlar, dostlar, mən çox üzr istəyirəm, mən biraz gec gəlmişəm, həm də mollanı onda dər götürür. Mollanı onda dər götürür ki, onu bir gündə üç yerə dəvət edirlər. Başqa toylar da var, çatdırmaq üçün mənə icazə verir, mən gedim. Amması budur ki, mən Şirvan əhlinə nə qədər Allah mənə ömür veribsə, Şirvan əhlinə o qədər xidmət edir. Toylarınıza görə yox ha, mənə olan məhəbbət, hörmətə görə. Allah sizi həmişə belə günlərdə bir-birinizlə görüşdürsün, mən də sizlə görüşdürsün. Misal. Haradasın, hayırlı sağ ol. Haraya getirdin? Çok üstü getirdim. Haraya gönderdin bana? Hemen. Yakşı da, Allah kapsın. Allah mübarek eylesin. Ahan kişi haradadır? O da yok. Allah mübarek eylesin. O günler olsun ki böyük toyunda iştirak edeyim. Allah hoşbakt olsun. Bu danışıklar da bir 20 ildən sonra da olsa yaxın çıxdın. Dədən nədən qalsın? Dədən? Dədən səndən yaxşı olandı. Allah xeyrinizi versin. Böyük kişi olsun. Böyük oğlan olsun. Səni sevindirsin. Nəslinə, şəkərəsinə, kökünə sadiq bir oğul bana yetkilsin. O da sizə baş uşağına gəlirsin. Öpürəm sizi.
Thank you.
Thank you.
borcumuz var olsun, minnettarız, teşekkürler ve değerli olsa güçler bize. Yes!
Eşk olsun, minnettarıyız. Sağ təbrik edin bizi, böyük olan olsun. O gün olsun, böyük oyuna gəlin inşallah. Bir beşim.
çıkmam sonuna.